Salam, hər vaxtınız xeyir. Ağdaş Regional Mədəniyyət İdarəsi Ucar Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin 13 saylı filiya Xələskən Kitabxanasının müdürü Güldəstə Rəfiyeva. 21 fevral Beynəlxalq Ana Dili günüdür. Bir millətin varlığı onun ana dilidir. Ana dili xalqın ruhudur, mənəvi dünyasıdır, psixologiyasıdır. Yaradıcılığında dil mövzusuna geniş yer ayıran xalq şairimiz Bəxtiyar Vahabzadə bu fikri belə bir qəti inamla ifadə edir ki, insan ən dərin və ən incə hisslərini yalnız anasından öyrəndiyi, orta məktəbdə möhkəmləndirdiyi dil vasitəsilə ifadə edə bilər. Bir sözlə, ana dili özünü və dünyanı ifadə dilidir. Mən ana dilində yazıram, ona görə ki, mən yalnız bu dildə öz fikir və duyğularımızı ifadə edə bilərəm. Bu mənada bu dil mənim yaradıcılıq taleyimdir. Dilin mədəniyyətlə, xalqın davranış və yaşam tərzi ilə bağlılığını tətbiq edən dilçilik məktəblərin demək olar ki, bütün nümayəndələri bu qəniyyətdədirlər ki, dil xalq ruhunun xarici təzahürüdür, mənəvi sərvətidir, elə bir güzgüdür ki, xalqın tarixi, dünya görüşü, adət və ənənələri öz əksini həmin güzgüdə tapır. Müstəqillik yoluna qədəm qoymuş bütün ölkələrdə dil problemi həmişə aktuallıq kəşf etmişdir. Azərbaycan Respublikasında müstəqilliyini elan etdiyi ilk günlərdən həm ictimaiyyət, həm də dövlət tərəfindən dil məsələlərinə xüsusi diqqət yetirilmişdir. Dilin mədəniyyətdə, milli varlığın mühafizəsində oynadığı müqayisə edilməz roluna dair dünya xalqlarının mütəfəkkirləri tərəfindən söylənilmiş saysız-hesabsız nümunələr gətirmək mümkündür. Yekdil fikir budur ki, dil hər bir milli mədəniyyətin ən mühüm və davamlı daşıyıcısıdır. Ana dilimiz, dövlət dilimiz, əlifbamızla bağlı qəbul olunmuş qanun, fərman və sərəncamların hər biri Azərbaycan dilinin, ədəbiyyatının və mədəniyyətinin perspektivlərini müəyyənləşdirmək, böyük tarixi təcrübəyə əsaslanaraq inkişaf yollarını müəyyən etmək baxımından olduqca qiymətli sənədlərdir. Bu sənədlərdə mühafizə və təbliğ olunan əsas ideyalar ümumili liderimiz Heydər Əliyevin yeni ilin, yeni əsrin və yeni minilliyin astanasında Azərbaycan xalqına müraciəti kimi tarixi bir əsərdə öz parlaq ifadəsini tapmışdır. Biz nadir bir irsin varisləriyik. Hər bir Azərbaycan vətəndaşı bu irsə layiq olmağa çalışaraq böyük bir tarixi keçmişi, zəngin mədəniyyəti, yüksək mənəviyyəti olan ölkəmizin həm dünəninə, həm bugününə, həm də gələcəyinə dərin bir məsuliyyət hissi ilə yanaşmalıdır.